canımın sevgili mehbubim anayım. Anayım. Vatanımdır, vatanımdır, vatanım. Yurdun daşı da yad elde olmasın. Oldu mu? Geçti səsrətdən oğlu tökülər. Demek ki daşın köksündən özü adda, özü boyda ürək asılıb. Səhv etmiş olarsan. O yurdun torpağı da, daşı da bu ağrıya tab gətirməz. O ki qaldı, oba ola, el ola. Onun min illərdir həmirinə isimliyi ocağı kimsə söndürər. Ocağı sönənin yurdu olmur. Yurtsuz olan el susuz bağ kimidir. Saralıb sola, quruyar və günlərin birində torpağa qarışıb, yox olub gedər. Mənə qanat verən oldu dirək sən adına yazına vatan deyirəm çöldə adına vatan. Hiləgər düşmənin torpaq iddiaları ötən əsrin 80-ci illərinin sonlarında yenidən başladı. Qarabağımızda yaşayan soydaşlarımıza qarşı amansız qətillər tarixdə görünməmiş vəhşiliklər törətdilər. Yaxın tarixdə qonşu ölkələrdən köçürülüb torpaqlarımızda yerləşdirilən, səfalət və aclıq içində inləyən, yalnız xalqımızın xeyirxahlığı sayəsində ayaqda qalmışdı bu nankorlar. İndi isə məkirli planlarını həyata keçirmək üçün ən alçaq hilələrə, qəddarlıqlara əl atırdılar. Bu, erməni xisləti idi. Qarabağda yaşayan soydaşlarımız erməni millətçi şovinistlərin etnik təmizləmə, soyqırım siyasətinə məruz qaldılar. Onlar tarixi torpaqlarımızdan qovularaq, qaçqına, məcburi köçkünə çevrildilər. Yollarda onların çoxunu erməni xislətinə xas olan vəhşilik, amansız işgəncələr haqladı. Düşmənin xalqımıza qarşı törətdiyi Xocalı soyqırımı tarixdə ən qəddar qətliam idi. İşğal altında qalan şəhərlərimiz yalnız hərbi əməliyyatlar zamanı deyil, ateşkəsin davam etdiyi illər ərzində də ermənilər tərəfində məqsədli şəkildə dağıdıldı. Maddi mədəniyyət abidələrimiz məhv edildi. İtirdiyimiz torpaqlar köksümüzdə ovunmayan həsrətə döndü. İllər insanlarımızın ağrı acılarının iskilini ürəklərindən silməkdə gücsüz idi. Günlərin birində o yerlərin görüşünə mütləq gedəcəyimizi bilirdik. Əmindir ki, vaxt gələcək, Qarabağımızı yurt-yurt, oba-oba, dağ-dağ azad edəcəyik. Qarabağımızın hər bucağında, daş kisəyində, ormanında, dağında, dərəsində Azərbaycanımızın igid övladlarının mərdanəliklə, böyük vətən sevgisi ilə yazdığı mərdastan vardır. Ölkə prezidenti işğal altında olan ərazilərimizin sülh yolu ilə qaytarılması üçün var gücünü sərf edirdi. Hər kəsi, ilk növbədə də erməniləri və onlara havadarlıq edənləri anlatmağa çalışırdı ki, Azərbaycan heç vaxt işğal vaxtı ilə barışmayacaq. Dövlətimizin ərazisində ikinci erməni dövlətinin yaranmasına əsla yol verilməyəcək. 2016-cı ildə baş vermiş 4 günlük müharibədə Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında rəşadətli silahlı ordumuz, silahlı qüvvələrimiz təcavüzkar Ermənistan ordusuna ağır zərbələr endirdi. 2000 hektardan artıq işğal olunmuş ərazimiz işğaldan azad edildi.
Azərbaycan ordusunun qəhrəmanlıq sənaməsinə bir döyüşdə. Tovuz döyüşləri də qızıl hərflərlə yazıldı. Tovuz döyüşləri ölkəmizdə xalq və prezident, xalq və ordu birliyinin yenidən təcəssümünə çevrildi. Azərbaycan ordusu bir daha göstərdi ki, erməni hərbi birləşmələri onun gücü qarşısında aciz və zəifdir. Hər açılan sabaha, hər gələn yaza arzularımızın müjdəsi kimi baxır. Bir müqəddəs savaşın həsrətini çəkir, o günün yolunu gözləyirdik. O günün vaxtını isə yalnız möhtərəm prezidentimiz, Ali Baş Komandanımız İlham Əliyev bilirdi. O zaman yetişdi. 2020-ci il sentyabrın 27-sində Ermənistanın silahlı qüvvələri beynəlxalq hüquq normalarını yenidən kobud surətdə pozaraq Azərbaycana qarşı iri miqyaslı hərbi təcavüzə başladı. Yaşayış məntəqələrini, hərbi mövqeyləri bir neçə istiqamətdən atəşə tutdu. Bu hücumların qarşısının alınması məqsədi ilə Azərbaycan ordusu əks hücum əməliyyatlarına başladı. Xalq müqəddəs vətən müharibəsinə qalxdı. Qısa zamanda düşməni geri çəkilməyə məcbur edən Azərbaycanın silahlı qüvvələri əks hücum əməliyyatlarını uğurla yerinə yetirdi. Yerlərimizi yağlardan azad etdikcə qəddimiz düzəldi, başımız ucaldı. Şəhidlərimizin, qazilərimizin qanı ilə yurdumuzun yenidən yurd olmağını gördük. Müharibə meydanında əbədiyyət şəhidliyin bərabərində dayanır. İnsan oğlunun vətən, torpaq sevgisi, bu sevgiyə inam və inamın mərtəbəsi də o ucalıqdadır. Sevgisini 44 günlük vətən müharibəsində görmək bir başqa duyğu idi. İşğaldan azad edilmiş yaşayış məskənlərində bayrağımızı dalğalandıran, bu yolda çalışan, döyüşən igidlərimizin özləri də bayrağımız kimi vüqarlı və möhtəşəm idilər. Nəhayət 2020-ci il noyabrın 8-də Ali Baş Komandanımız İlham Əliyevin rəhbərliyi altında rəşadətli Azərbaycan ordusu daha bir şanlı tarix yazdı. Qarabağımızın incisi, könlümüzün xarı bülbülü, mədəniyyət beşiyimiz, dağlar başında çənlə dumanla süslənən Şuşamız işğaldan azad edildi. Vətən müharibəsində zəfərin sevinci bir qəlbə sığmadığı kimi, ehtişamı da zamana sığmayacaq. Torpaqlarımızın azadlığı uğrunda igid vətən oğullarının, su qovuşana qovuşmaq yanğısının, Şuşaya bayraq sancmaq sevdasının bənzərinə tarixdə çətin ki, rast gəlinsin. Qazanılan haqqımız idi. Azad olunan şəhər və kəndlərimizdə ucaltdığımız bayraq xalqımızın şərəfi, qeyrət simvolu idi. Ürəklərdə qübar bağlayan neçə adda həsrətimizin sonu idi. İndi hər bir vətən övladı böyük iftixar, qürur hissi ilə deyir: Qarabağ bizimdir. Qarabağ! Azərbaycan!